metre soluna. Cameron Archer bitirmedi. Cole Palmer'e 3. gol vurmak olar. Cameron Archer, Cameron Archer 3-0. Nöqtəni qoyur. Oxunu da atdı. Cameron Archer soyadının isimdən tələffüzü məhz o xatan demək idi. Cameron Archer'in ənənəvi gol sevincini yerinə yetirdi. İsrail nağılı bitdi. İngiltərə onları dayandırmağı bacardı və İngiltərə yığmasa yenə də qapısında gol görməyib. Bu turnirdə gol buraxmadan finala doğru adlamağa devam edirlər və artıq son dəqiqələrdir. Bu dəqiqələrdə də işlərini sıxa bilsələr, qapılarını qola qapala bilsələr, əla bir göstərici ilə finala adlamış olacaqlar və rəqibləri olacaq İspanya və Ukraynanın dizlərini indidən əstirməyə başlayacaqlar. Bu komandaya gol vurmaq çox çətindir. Cameron Archer'in gol sevinci indən